Zaqatalanın mərkəzi küçələrində, parklarda sahibsiz itlərin sayı xeyli artıb. Quduzluq və digər yolxucu xəstəliklərin daşıyıcısı olan bəzi itlər artıq təhlükə mənbəyinə çevrilib. Həmçinin sahibsiz itlərin ətrafdakı insanlara hücum etməsi faktlarına da artım müşahidə olunur. Baş verən xoşa gəlməz hadisələrdən məlum olur ki, sahibsiz itlər daha çox uşaqlara hücum edir. Əməkdaşımız Rasim İslamov sözü gedən bu məsələ ilə bağlı reportaj hazırlayıb, həmin reportaj təqdim edirik. Yağışlı havaya baxmayaraq bizə qısa vaxt bəs etdi ki, Zaqatala şəhərində istənilən küçə və döngədə sahibsiz itlərə rast gələk. Hətta sakinlər üçün nəzərdə tutulan söhbətgahlarda belə itlər daldalanır. Yolumuza davam edib şəhərin yeni yaşayış massivinə gedirik və bir neçə az yaşlının küçənin kənarında dayanıb həyəcanla gözlədiyi diqqətimizdən yayınmır. Məlum olur ki, onlardan 20-25 metr aralıda küçənin sağ və solunda iki sahibsiz it yatıb və... Orada yolun ortasında itlər dayanır, ona görə gedə bilmirəm evə. O bağçada xala xilas eləmişdi bir dəfə də. Çörək almaya getmişdim, bu mağazın bağlıydı da. Sonra qaydanda gördüm, düz burada oturubdu, düz ortada. Mən getdim bu yana günməsin deyə. Yavaş-yavaş məni üstümə gəlirdi. Təəssüf ki, son vaxtlar bu kimi faktlar artmaqdadır. Elə ən təhlükəsi isə hücum edən itin quduz olmasıdır. Bizim bu qəsəbədə bu itlərlə daha biz bezmişik. Uşaqlar çölə çıxmağa qorxurlar. Biz özümüz də qorxuruz, axşam gələndə ya işıqlar yanmır, bütün hər yerdə it, bir dənə deyir, iki dənə, yüzlərlə. Bunun bir çarası yoxdurmu? Göyəm kənd sakini Xəyal Boluyev sahibsiz itlərdən zərər çəkənlərdən biridir. İtlər onun qoyun təsərrüfatına ciddi zərər vurub. Göyəm kəndində itlərin əlindən gəzmək olmur. Hər gün bir, iki, üç uşağın üstünə də hücum eləyir Göyəm kənd ərazisində. Mənim də 10 baş xırda buynuzlu qoyunumu göz görə-görə parçaladı. Digər sakin də deyir ki, onların küçəsində gün ərzində 300 ədək sahibsiz it görmək mümkündür. Bizim küçələrin günü, bax belə, itlərlə. Hər gündə uşaqları bayra buraxmağa qorxuruq. Böyründə harasa mağazinə göndərəndə, daha uşağı mağazinə göndərsən, böyründə biz də gedirik. Rayon icra hakimiyyətindən də problemin olduğu və bu istiqamətdə tədbirləri nəzərdə tutulduğu bildirildi. Qeyd eləmək istəyirəm ki, il ərzində təxminən 1000-1200 nəfər rayon mərkəz xəstəxanasına itlərin dişləməsi ilə bağlı müraciətlər daxil olur. Bu həddindən artıq böyük bir rəqəmdir. Həddindən artıq sayı çoxalıb. Gələcəkdə bunların qarşısını almaq üçün, bu məsələlərin qarşısını almaq üçün müəyyən tədbirlər həyata keçirilməsi nəzərdə tutulub. Müəyyən ərazi müəyyənləşdirilərək, sahibsiz itlərin ora yığılması və eyni zamanda baytarlıq xidməti hətta göstərilməsi, bu itlərin vaxtaşı nəzarətdə saxlanılması nəzərdə tutulub. Müxtəlif mənbələrdən verilən məlumata görə hazırda Zaqatala ərazisində minlərlə sahibsiz it var və onların sayı yaratdıqları təhlükədə getdikcə artmaqdadır. Rasim İslamov, Bəxtiyar Atayev, Nərmin Kərim, ITV Xəbər, Zaqatala.